Hamısının hayatına bakın, dünyadan köçəndə bizim dərdimizle dünyadan köçüblər. Başka dertleri yoxdur ki. Peygamber son nefesinde ümmeti ümmeti deyir. Aleyhisselam ne kadar nesihet edir. Hazreti Zehra deyir ki, İlahi sən and verirəm başımın üstünde ağlayanların, bu yetim uşaqlarımın hürmətinə bizi sevənləri bağışla. İmam Sadiq aleyhisselam toplayır hamını, deyir ki, qiyamət günü namazı yüngül sayanlara bizim şefaatimiz çatmayacaq. Namazları vaxtında qılın. Görsən, yəni cemaatın fikrindədir ki, neyin ki biz şefaat edilə bilək. İmam Hüseyin'dən də ki, da qayıtmıram. Danışmışam Məhərrəm ayında, çox danışmışam. Mən bugün şəhidlərin qarşısında baş əyirəm. Bu dəyərləri, bu böyüklərin zikrini onlar öz qanları ilə biraz da asanlaşdırdılar. Mən neçə şəhid məclisinə gedirəm, hər gün, hər gün gedirəm və inanın ki, oradan Kərbəlanın ətrini hiss eləməmək olmur. İmam Hüseyin ətrini hiss eləməmək olmur. O şəhidlərin işinin, qanının bərəkəti hələ yaxında görünəcək, bundan da sonra görünəcək. Mümkün deyil görünməsin. Onların qanının təsiri görünəcək. Və görünməkdə də artıq görünməkdədir. Onlar həmin o dəyərləri, unutduğumuz dəyərləri bizim təzədən yadımıza saldılar. Biz dəyişmişik bu neçə gündə. Buna o qanlar, o qəhrəmanlıqlar, o fədakarlıqlar təsir göstərdi. Ona görə də şəhidləri hər gün bundan sonra yad etmək lazımdır. Onların getdiyi yolu davam eləmək lazımdır. Yol bitməyib hələ. Biz varkən bu yolda var. Çünki bu savaş təkcə torpaq savaşı deyildi, dəyər savaşı idi. Və biz bu dəyərləri yaşatmaqla şəhidlərimizin haqqını ödəyə biləcəyik. Çünki qiyamətdə biz ödəyə bilməyimizə də şübhə edirəm. Amma hər halda heç olmasa bir zərrə qədər də olsa qiyamətdə biz şəhidlərimizlə də görüşəcəyik. Canını, qanını bu yolda fəda eləyən insanlar qiyamətdə bizlə qarşılaşacaq ki, bu məktəb üçün, bu yol üçün, bu əqidə üçün, bu vətən üçün sən neynədin, nə eləyə bildin? Bugün həm də növbəti qələbə günümüzü qeyd edirik. Ağdamın işğaldan azad olması tariximizdə mühüm hadisədir. Bütün əziz Ağdamlıları, Azərbaycan xalqını bütövlükdə bu gün münasibəti ilə təbrik edirəm. Ağdam çox böyük fədakarlıq göstərmişdi 1-ci Qarabağ müharibəsində. Ən çox şəhid verən rayonlarımızdan biriydi. Və düşmənində, ermənilərin də çox böyük bir kin kudurəti var idi. Fikir verirsiniz, o şəhəri demək olar ki, alt üst ediblər. Bu, doğrudan da inanılmaz dərəcədə böyük bir qələbədir. Ağdamın işğaldan azad olunması, bu da tariximizə qızıl hərflərlə yazılacaq bir gündür, yazılacaq bir səhifədir. Və mən bugün 1-ci Qarabağ müharibəsində şəhid olanları, o düşmənin sinəsinə dağ çəkən o qəhrəmanlarımızı, Ağdam uğrunda, Ağdamda savaşan o qəhrəmanlarımızı yad eləmək istəyirəm. Çünki onlar bu günlər üçün, bu günü görmədən canlarını fəda elədilər, onlar o qələbəni görmədilər və bugünkü şəhidlər əslində onların yolunu davam edirlər. Şəhidin qanı hədər olmaz. Axır ki, o qan cürşe gəldi, ona görə onların zəhmətini unutmaq olmaz. Xüsusilə milli qəhrəman Allah verdi Bağırovun ruhu qarşısında baş əyirəm. Şəhidlərimizin ruhu qarşısında baş əyirəm, bu günü xalqımıza mübarək olsun deyirəm. Allah torpaqlarımızın hamısını azad eləməkdə bizi müvəffəq eləsin. Allah düşmənlərimizi zəlil eləsin, Azərbaycanımızı izzətli, qürurlu eləsin və bu əldə elədiyimiz dəyərləri qorumağı bizə nəsib eləsin inşallah.